Suzan xanım yorulmayasan. Çok sağ olun. Ne hazırlayırsan inşallah. Salyanka. Gürcü yemeği salyanka. Yorulmayasan. Çok sağ olun. Neler istifadə edirsən deyə bilərsən? Doğranmış ətli, tomatlı, xiyardı, duzlu xiyardı, və süneliləridir. Gürcü ədviyyatları, bəli. Bizim Gürcüstandan yeməğimizin ləzzətə gətirən gücü ədviyyatları Bəli, çünki bəli. birbaşa oradan bura gətiririk onu. Bəli. Və bizim o yemələrimiz qonağımız tərəfindən sevilir. Tomatını vurdum. Soğanı Tomatla qovurduq, tomatı qovururum, qatdıq. bəli. Tomatla da qovururam soğanını və ətini vuracam. İndi isə ətin əlavə edirik. Qaynadılmış və doğranmış Bəli, ət əlavə edirik. doğranılmış xırda-xırda ətidir. Əlavə. Öncədən qaynadılmış. Bəli, bəli, bəli. Öncədən. Çox izah edir ki, Aha. qoy qonaqlarımız daha Qaynadılmış ətdir. Qatışdırırıq, onu da qovururuq soğanla, tomatla bir yerdə. Sarımsağını qarışdırırıq. Mən birinci dəfə görəm, turşu yarı yeməkdə bişirməyi. Sözünüzü bilmirdim. Salyanka, Gürcü yeməklərində, salyankalarında olur. Aha. Çox dəhşət görünür, iştah açan görünür. Sarımsağını da keçiririk çörkadan, əzə də bilərsiniz. Mən belə rahat olur deyənə çörkadan keçirdirəm. Neçə diş sarımsaq lazımdır bir qazan yeməyə? Bu qədər kütləyə 5-6 diş vururam. Adam var xoşlayır, Zevdə adam amma az eləsəz, bir dənə diş bəs bir edir. dənə Bəli, bəli, bəli. Yenə də zövq məsələsi. Bəli, bəli. Qatmaya da bilərlər. Bəli. Qatmaya da bilərlər. İndi adam var xoşlayır, adam var xoşlamır. Sarımsağı artıq əlavə elədiniz. Bəli, bəli, Demək sarımsaq. ki, yeməğimiz hazırdır. Bəli. Hadi bilirsiniz qalır. Bir Bəh, necə görürsənіз, görürsünüz, bax, dəhşətdir. bəli. Ət, tomat, turşu xiyar, sarımsaq, soğan və gürcü ədviyyatları ilə. Bəli. Bəli, Suzan xanım, indi nə edirik? Biz indi ədviyyatlarını vururuq. Nələr var bunun içində? Bunun içində demək kinzo suneli var, uçqa suneli var, harço suneli var, kondalisi var. Baxın, bütün sumellər hamısı Bəli, bəli, buradadır. bəli, gürcü suneliləri vururuq. Yatağını əlavə eləyək. Qarışdırmışıq hamısını bir yerdə. Və qarışdırırıq onu yaxşı. Çox yerdə kişniş vururlar. Ondan sonra kişniş doğrayırlar, petruşka doğrayırlar, reyhan doğrayırlar. Bizim mətbəxdə onlar vurulmur. Mama Meridə onlar vurulmur. Amma başqa Gürcü O zövq mətbəxləri məsələsidir, yoxsa olmalıdır? zövq məsələsidir. Ola bilər ki, kimsə məsələn deyər ki, kişniş olsun, reyhan olsun və onda doğrayırıq. Beləncə vurmuruq. Şimdi müştəri necə xahiş edir, istəyər elə də vururuq. Artıq o sozların iyini hiss elədim mən, burada gəldi. Bəli, ədviyyatlarını Çox yeyib. yeməkdən qalxdı artıq. Və bizim yeməyimiz hazırdır artıq. Suzan xanım, Bəli. qonaqlarımıza necə servis edirik, göstərə Bu bilərsiniz? dəqiqə gözləyin. Komple. Artıq salyankamız hazırdır. Servis edirik. Saxsı qablarda servis edirik. Təqdim olun. Maşallah, Suzan xanım, çox gözəl görünür həqiqətən. Buyurun, buyurun, nuş olsun. Hoşum hazır olur, bax belə qaynayır. Əsl iştah açan bir yeməkdir. Bəli, Sonra bəli. üstünə ədviyyatını da vurursan, Üstünə soğanı qırmızı soğan göyərti ilə əlavə olur. və qapağını da qoyuruq. Təqdim edirik qonaqlarımıza. Gəlin məkanımızda bu formada bunu dada bilərsiniz. Salyanka əsl gürcü ləzzəti Amer restoranında. Və qapağını da qoyuruq bu formada. Əsl gürcü ləzzəti dadmaq istəyən gəlsin Amer restorana. Salyanka çox dadlı gürcü yeməklərindən biridir. Suzan xanımın Xoş olsun. xüsusi olaraq sizlər üçün hazırladı. Çox sağ olun. Var olun, əliniz qolunuz var Çox olsun. sağ olun, təşəkkür edirik. Sağ olun.